gedirik. Amma mən heç vaxt Yezidə şərik ola bilmərəm. Mən heç vaxt Muaviyə yolu gedə bilmərəm. Bu mənim yolum deyil. Mən Şümürlə ortaq ola bilmərəm. Mənim yolum deyil bu. Görün, kimsə evladına Şümür adı qoyur. Rast olmuşsunuz Azərbaycanda kimsə Şümür adı versin evladına. Yezid adını daşıyan adam görmüşsünüz. Nə qədər Hüseynimiz var, nə qədər Həsənimiz var, nə qədər Əlimiz var, nə qədər Muhammedimiz var. Çox, həddən artıq çox. Bu onu göstərir ki, tarix də düz yol gedənləri yaşadır. Görün, bu ölkədə Rəsulzadə tərəfdarlarına məhəbbət, Rəsulzadənin adına sayğı çoxdur. Yoxsa Nərmanovun, Əleydər Qarayevin, nə bilim, Musabeyovun və Ayna Sultanovanın satqınların, milli satqınların ruhuna rəhmət oxunur. Hansının ruhuna rəhmət oxunur? Əlbəttə ki, Rəsulzadənin, əlbəttə ki, Xoyskin, əlbəttə ki, Topçubaşının, əlbəttə ki, bu millət üçün burada can yandıranların. Ona görə də biz hakimiyyətə bir şey təklif eləmirik. Deyirik, xalqın yolunda ol, tarixə yazdır adı, əbədi ol da. Ola bilirsənsə ol. Biz bunu təklif edirik, başqa bir niyyətimiz.